Qarabağ son 5 ildə transferə nə qədər pul xərcləyib, gəlin baxaq. Səhifəmə abunə olduňsa keçək videoya. 2019-2020 sezonunda Qarabağ transferlərə 790 min avro pul xərcləyib. 2020-2021 sezonunda isə Ağdam təmsilçisi transferlərə 350 min avro pul xərcləyib. 21-22 sezonunda isə klub nə azına çox Transferlərə düz 1 milyon avro pul xərcləyib. 22-23 sezonunda isə Qarabağ özünün rekord məbləğini xərcləyib. Klub transferlər üçün 1.2 milyon avro pul ödəyib. Nəhayət, bu sezon yay transfer pəncerasında klub transferlərə 730 min avro pul xərcləyib. Bəs siz Qarabağın transfer siyasətini necə dəyərləndirirsiniz? Fikirlərinizi rəydə yazmağı unutmayın.